Bu gün mənə əksər müraciət edən tələbələrin 1 nömrəli belə deyək problemi bundan ibarətdir ki, deyirlər ki, "Rəxan müəllim mən flan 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 dil mərkəzlərində olmuşam. Aa, məsələn deyək ki, flan yerdə elementary səviyyəsini bitirdim, flan yerdə pre-intermediate səviyyəsini bitirdim, flan yerdə intermediate səviyyəsini bitirdim. Həqiqətən də kursa 8 ay, 10 ay getdim. Flan kitabları bitirdim, e, ordakı imtahanları keçdim, heç bir problem yox idi. Söz ehtiyatım əladır, qrammatikada hər şeyi bilirəm, oxuyub tərcümə edirəm, amma nədənsə danışıq e, qabiliyyətim yaxşı deyil. Danışıq bacarığım güclü deyil. E, mən istəyirəm bu günlər bax konkret olaraq bu mövzunu izah edim. Əslində buna oxşar videoları mən öncələr çəkmişəm. Yazdığa gəlsə, Kembridj standartı da mən sizə izah etmişdim və həmçinin göstərmişdim ki, orada hər səviyyənin bir bitmə müddəti var. Yəni deyək ki, məsələn, 0-dan başlayan tələbə bir qenin səviyyəsində ən azından 90-100 saatlıq çalışmadan sonra qutarıb bitirməlidir. Elementary bu çəkir kü saatə qədər, Pre-intermediate çəkir ee 4-cü saatə qədər, intermet 5-6 saatə qədər. Amma biz nə görmüşük? Biz əksərən görürük ki, məsələn, dil mərkəzlərində dostlar, həftədə də dəssələr 3 dəfə təşkil olunur. Bu hər yerdə bizdə də belədir, digər yerlərdə də belədir. Və maksimum bu nə edir? Ayda 18 saat edir və 2 ayda 36 saatlıq bir dərs proseduru olur. Və nə olur dostlar? Hə, bir kitab götürürük əlimizə, hər hansı bir şirkətin kitabı. 2 ay daxilində əgər biz yalnız və yalnız dərsdə aldığımız ingiliscə ilə kifayətlənərsə, o zaman bu nə olur dostlar? 36 saat bitir, amma ki 100 saat bitməlidir. Art ortada bir 64 saatlıq kəsir yaranır. Amma sən indi yalnızca daha çox bilirsiniz də bu mərkəzlərdə qrammatika falan filan çalışmayırsan, keçdin sən növbəti səviyyəyə. O murtada 64 saatlıq bir kəsir yaranır. Və bununla bitmir proses. Sən artıq element trini qutarandan sonra odakı növbəti 2 saat çəkir, demək ki, növbəti 36 saat və toplan bunlar yığışır olur 72 saat. Amma normalda standart nədir? Elementi qurtarma süsə 2 saat işləmirsən. İndi bu vaxtda artıq biz 200-dən 72 saat çıxırıq, ortada artıq ə, 128 saatlıq bir kəsir qalır və bu digər səviyyələrə də getdikdə dostlar nə görürüyü əksərən? İntermit səviyyəsini artıq bir mərkəzdə qutaranda sən o da aktiv gördüyünüz dəstərin saat nisbətə olur 108 saat civarında. Real səviyyəsə qutarmalıdır 50600 saat. Arada 400 saatlıq ən azı bir kəsil yığılır. Bax, bəs bu kəsillərdir ki, dostlar, sizin baxmayaraq ki, oxuma qabiliyyətiniz güclü olur, söz ehtiyatınız əhəl olur, çünki vocabulary-ni bilirsiniz də, qrammatika kimi passive, active olaraq yerə bölünür. Passive vocabulary söz ehtiyatı nə deməkdir? Oxuyuram, başa düşürəm, amma danışa bilmirəm. Verə tacı tələbədə də xorxamam. Eşidirəm o cümlələri, deyirəm nə asandırdı, amma özüm qurduqda o cümlələrə gəlmir. Bu demək ki, əslində sənin bazan var, əladır. Lakin sən kifayət qədər praktik etmədiyinə görə həmin səviyyədə danışa bilmirsən. Onun da səbəbi budur ki, bax hər səviyyədə keçidlərdə bucur boşluqlar buraxmısan. Ola yer dostlar, hətta üzülməyin. Ədiyə klub intervensiya səviyyəsini qutarmısınızsa, hələ də istədiyiniz kimi danışa bilmirsənsə, amma sizin kifayət qədər bazanız varsa, bundan sonra ehtiyac yoxdur hər hansı bir vilm mərkəzi falan filan. Çoxlu-çoxlu dinləmələri eləyin, o dinlədiklərin üzünə danışın. Çox demirəm, sizlər üçün növbəti 6 ayda artıq istədiyiniz də səviyyəsinə rahatlıqla gəlib çıxa biləcəksiniz. Hər birinizə uğurlar. Sağ olun.